Deyib, Aygün xəbərin oldu da Leysan oldu Bakıda Sumqayıtda. O Leysanda mən işləyirdim. Ayıq sürücü, nə bilim, nə Sən gəldi. Sumqayıtda qalsan, elə? Hə, quzu. Elə 93-dən qaçqın gəlmişik. Hər an qaçqınısan. Cəbrayıl qaçqınıyam, zır qaçqını. Cəbrayıl qaçqınıyam. Sirəni çox pis dedilər, canlılarda çox pis deyirlər. Ancaq sən tam başqa insansın. Vallahi. Ay Yazık sevmişdi ki. necə gözəl sağlığında. Arzum deyir narçala. Bilməyir, də indi uşaqdır, bilməyir, nə olur? Arzu ürəkdir. Gözəlin Allah evin yıxsın, gözəlin fitinə getdim. Gözəl canlısına daha gelmirsiniz. Mənim bibimə də Gözəl sataşmışdı. canlısına niyə girmirəm Aygün? Sənə bir şey deyim. Gözəllə, bax, gözəl nömrəsi də məndədir, Füzuli nömrəsi, danışıram da, mehribanam. Prosto qəlbim qırılıb. Bir qadın var, yaşlı hamımızdan böyükdə, adını çəkmirəm. Məndən də zəhləsi gedir. Gözəlin canlısındaydıq, gözəl də ondan zəhləsi. Yəni, bizə protivdir da. Həmişə Mən tanıdığımdır da. Hə, həmişə deyir ki, Soveti gəlirəm Sumqayıta Sovet. İndi ola bilər də biz bir-birimizi istəmirik. Ola bilər. O məni istəmir də, bir zəhləsi gedir. Gözəl də canlıda durdu onun nəvəsinə qarğış elədi. Körpə nəvəsinə. Dedim gözəl. WhatsApp'da da dedim. Dedim gözəl. Quran haqqı, billah haqqı, Allah haqqı düz eləmirsən. Onun özünə demək ayrı şeydir. Körpə uşağı söymə. Durub götdü mən atdı çölə. Misafirdən atdı çölə. Biraz keçdi təzdən qoşdu. Gördüm istək atdı mənə. Qoşulmuyorum ay gözəl. Mən sənə nə deyirəm? Deyirəm körpə uşaqları, yaşlı anaları, nənələri söymə. Ondan sonra WhatsApp'da gördüm mənə bir tıx səs atıb. Sən 400-500 adamın içində onun tərəfini çək. Dün tərəfini çəkmirəm. Söymək olmaz. Körpə uşağın nə günahı var? Onun nəvəsi 4-də 5-də oxuyur. Ondan sonra düşdü məndən. Düşdü məndən. Suyum gəlmir ondan, çörəyim gəlmir ay gün. Mənə nə məcburdur ki, mən ona belə sərin də aram ondan. Demək olar heç belə canlısını görürəm, heç qoşulmuram. Bilirsən Aygün, qurban sənə, müəyyən yerdə haqqı demək lazımdır da. Yox, deyirsən özünə nə var? Körpəyə nə var? Bax, nə düşür? Arzu, qurban olum sənə. Onun özün söydə, yeri gələndə də düşmənindirsə əgər, onun nəvəsinin nə günahı var, körpə uşaqda, onu niyə qarğış edirsən? Mən O də onu məni deyirəm. çox pis, o məni çox pis tutdu o söz. Əlin qaldırıb Allaha, ay Şeşbər baba, ay Veys baba, yana da deyir. Onun nəvəsi belə bir olsun. Ay qız deyirəm, yaxşı, ay qız durub atdı məni çölə. Dayı indi körpə uşağa qarğış eləyən, günün birində də məni söyər, mənə də qarğış eləyər. Füzulinin canlısına qoşulurdu Marzu. Mən Füzuli deyir ki, ürəyimi stent qoyulacaq. Ürəyimdə problem var. Köməklik elirdim cəmaatdan pulda, yəni sağ olsun millətimiz. Axı onun ürəyindəki işinə çıxmıyor baxır. Ay deyəndə Arzu, 70-80 manat pul yığılırdı hər canlıda. Günün birində Füzuli mənə deyir ki, mənim ürəyimdə heç nə yoxdur. Məsələ budur ki, mən aliment verməliyəm. Mənə köməklik elə, lap sənə də oradan hörmət eləyərəm. Dedim Füzuli, madəm belədir, mən bu işdə yoxam. Mən sənin ürəyində problem bilirdim, cəmaatı biz soyaq. Bu nə deməkdir? Alimentə görə cəmaatda, mən sənə demişəm, ürəyimdə problem var. Sağ olsun, millətə ağız açmışıq. Mən də getdim banka müraciət elədim ki, hansı saatlarda, hansı dəqiqələrdə, kimlərin ki kartından, Füzulinin kartına kömək üçün pul gəlib, hamısı qayıtsın kartına. Bank dedi ki, belə bir şey mümkün deyil. Elə bir vicdan demək arzu. Bu gün eşitmişəm altında şey var, maşını var, maşını alıblar. Kimi, Füzuliyə? Hə, Füzulinin maşını var. Yox, o Piorası. ola bilər,
Yox, işdə kiminsə maşını da elə belə öz üçün çəkib özü. Ola bilər, elə ola bilər. Onun nə maşını var, heç onun 4 dənə təkər almağa pulu yoxdur arzu. Maşın. Səpəri o maşın alsa. Abi canında deyirdi ki, neçə dənə toyuğum var, satıb geləcəm Bakıya. Şimdi Bir şey deyəcəm. Yəni şəxsi fikrimi deyirəm. Mən bunu gözələ də telefonda demişəm dəfələrlə. Yəni çıxsın gözəl özü də etiraf. Dedim qardaş, bilirsən nə var gözəl. Günün birində nəyi var onun orada? 2 dənə paltarı var. Yığdı idman sumkasına çıxdı getdi. Deyəcək mən səni tanımıram gözəl. Yəni çox bənd olma ona dedim. Onu orada saxlayan nə var? Üzr istəyirəm. Uşağı yox, bir şey yox. Yazıq da alsın da, onu da gelir ora kısılır. O alsın sözü. Vallahi nə edirlər özləri bilər. O dediyim adamın adını çəkmirəm. Onun nəvəsinə qarğış eləyəndən sonra o qız elə bir ki, sanki qəlbim qırıldı ondan. Körpə uşağı söyən günün birində məni də söyər, mənim böyüyümü də söyər. sen görmürsən ki hamıya söyürdü. Sen onu bilmirdin. Arzu, o pis qız deyil, ürəyi təmiz qızdır. Prosto onda tormuz tutmur. Ha, başladı gedi. Hə, onda tormuz tutmur. O elə bir ki, belə deyək də, qırmızı xəttlərə toxunur. Qırmızı xəttlərə toxunur. Onun bir dənə də şeydə bəxti gətirir. Bir dənə də şeydə bəxti gətirir ki, onun dediklərin ictimailəşdirmirlər. Onun dediyinin hər biri inzibati qaydada məhkəməlikdir. Ən azı 10 sutqa o nəyinindədir. Ən azı. Prosto o bəxti gətirir, düşmür TikTok'a, YouTube'a. Kəşfiyyat deyirlər, nə deyirlər. Cəmaət bir də eləyir, kəşfiyyata düşür. Bu boyda söyüşlər söyür, heç biri düşmür kəşfiyyata. O, əgər onun dedikləri sözü 3-4 dəfə onu şeyə düşsə, o istər-istəməz bir polisin əlinə keçəcək. Onun axı nə var? 2 vur 2-də onun evini tapmaq. Profil şəklimi görmüsən mənim? Sənin. Hə. Füzuli ilə gözəldir bax Ekimdə. Evlənməmişdən qabağa. Sən də Arzu. Nə deyə profilə qoymuşam? Nə əlaqə? Niyə elə eləmişsən ki? O mən heləlini, mən də hellədim. Hələ mən paylaşma verirdim. Dedilər ki, vuracaqlar səhifəni, çıxartdım. Mən də qoydum burada şəkini. Onu da evlənməmişdən qabağıyım. Arzu, sənlə mən bilən onun arasında heç nə olmayıb, bax, heç bir düşmənçiliyimiz olmayıb. O düşmənçilim olmuyor, o məndən danışdı, mən üçün ondan düşmənçilik yapardı. Arzu, sən bir dənə də gözəl xasiyyətin var, bax, Allah haqqı, bax, məncə, yəni, sən o xasiyyətinlə fəxr eləyə bilərsən polla. Səndə kin-küdürət yoxdur. Prinsip aparmaq, nə bilim, bir şeyi böyüdəsən, nə bilim, bu ma bunu dedi, vəssalam. Mən də çıxım canlıda ona bunu deyim. Səndə o şey yoxdur. Ha, Acun deyir ki, şeydə bizi yirdin ATV-də. Bu boyda pullarım batdı. Niyə gedib istəmirsən? Çünki qarşındakı Xazekada şəkər adam. Onun evində qaldığımda şəkər adam. Komezada düşərlər, poxta qalaram. Başa düşdüyün, apararlar, tutturarlar. Ölüb eləsinə necə olur? Yaşlını bildi, o sarıbaş, sən Allah bəstaz. Xəstə bizi. Ay vallahi xəstə adam elə gümrah olmur. O mən bildiyim o həmişə orada tamaşaçı kimi də oturur, onu demirsən, o sarışın gəlini. Ay o xəstəyə oxşamır. Onun üzü elə bir Neçə dənə evlər dağıdı, və neçə dənə Samet evlər dağıdı, binasan. Necəsiz millət? Salam. Yaşayam arxalı, yaxşılısın. Hətta bu qızın səhifəsini aldın, ha? Bəhd dedin də mənə səhifə satdınız. Bəhd dedin də bedmədi ded. Arzu səhifəni satmaq istəyirdin də? Səhifəsini alarıq problem yoxdur. Keçən əvə sözdüm axı. Onun ehtiyacı var da, bana resepti yadı var. Oturduğumuz yerdə pul paçqalıyıq. Heç bir səhifə olsun.
Vallahi elə bilirlər ki, hə, Aygün belədir, sağlamdır. Sağlam deyiləm mən də. Yox, bilirsən, kimsə gülürsə, elə bil ki, onun dərdi ən böyük adam odur. Ömrü verən Allahdır. Məsələn, Arzu, mən bir-iki dəfə sənin ağzından çıxırdı da eşidirdim. Deyirdin ki, ölüb gedəcəm, nə bilim. Hə, işdəyəm tezlə. Elə şeylər haqqında fikirləşmə. Hə, birazdan Həyat hələ indən danışacağım. Bir şey var deyəcəm, biləcəm. Tamam, problem yox. Yo, Arzu, elə fikirləşmə. Mən işdəyəm, danışarıq da. Sən mənə WhatsApp-da yazarsan, yaxşı? Yaxşı. Hə. Yəni, bilirsən necədir Arzu? Sənin indi cavansan da orqanizmin hələ gümrah. Arzu söyle be, Savet, Allah'ın dostu. ATV'de hamıya cuman aldı. Gördün Arzu böyle. Yox. Sən bax, mənəvi tərəfdən də yeni bir səhifə aç. Özünlə bağlı, sağlığınla da bağlı yeni bir səhifə aç. Əsas özünə fikir ver, qalan şeylər düzələcək. İndi dövlət xəstəxanalarında adı sığortadır, düzdür, sığortaya güya heç nə daxil deyil. Yalandan da olsa ged o nə Bir oldu? həftə neçənci gün? Səhər 3-dür, 2-dir. Sərşənbə axşamı. Səhər tezənə istəyirəm şəkərə gedəm yoxlada. Ay, sən şəkərin olmaz Aygün, sənin nə şəkərin var? 228 deyil, hələm təzə düşür. Onda sən sonradan tapmısan onu. İrsi deyilsin. Adam mən də onu soruşuram. Hələm təzədir deyil, təzə düşür. 228. Yenə də deyirəm, sənin bu dəqiqə orqanizmin maşallah cavansan da gümrahsan. Nə yaş 35 yaşın var. Sən indi yəni polnu sənin vaxtın var ki, indən belə orqanizmini gümrahlaşdırasan. İndi məsələn sənin orqanizmin üstünə düşmürsən deyəni, get-gedə bir addım dala gedir. Qoyma getsin. Sənin rəngin ağappaqdır. Qanım yoxdur ki. Heç nə yemir ha. Qan yoxdur. Bir tərəfdən də mədəsini kəstirdi. Bax bu. Yemək qoysa bir də- qabağına yemir. Bax Bir dənə bir ev- tərəfdən də Arzu səni o üz gəriltmə elədilər. Bax o da Arzu, o da səni geri saldı ha. Ev boynumu burası çıxdı bax. Belə ağır. Arzu olan hamısı. Yemir, yemir. Ay Savet, yemək qoydu qabağına yemir. Bir daha Sən niyə yemir? bir tane- Mədə kiçilib bax yığılıb mədə. Ondan da Zahir əlavə. müəllimə də dedim. Zahir müəllim dedi ki, gəl səni də verək. Dedim yox, qorxdum mən. Bilirsən necədir? Bu mədəni kiçiltdinsə gərək nəzarətdə saxlayasan. Arzu nəzarətdə Veriş saxlamaq. atasın gedədim. Elə hamımızın acığını. Verilişin açılma ehtimalı var görəsən. Başqa formatda olar da yəqin ki. İndi Açıkçası bu dərdüllü var, bu partiya, arzu olan partiya. Hiç birini götürməyəcək. bax Olar. indi mən də Barat əmi hesab edirəm ki, orada bəzi seçimlər olacaq. Amma Seçim yəni həmişə tabii. verilişdə deyirdi də, Zahir müəllim deyirdi ki, mən nə vaxta qədər buradayam, Arzu burada olacaq. Xəstəliklə bağlı. Aygündən biraz elə bil. Zahir müəllim Aygündən biraz alınmışdı. İncinmişdi elə bil. Bir dəfə də bildiyim qədər Aygün ora getmək istəyirdi, deyəsə ATV qəbul eləməmişdi. Elə bir söhbət olmuşdu elə bil Aygün, elə. Hə? Hə, güya dedilər, getmirsən ora qapıdan qaytarıblar səni. Yox. Acın gəlmir. Görsən, hamının ağzı bir hava çalır. Yox, məni efirdən tərifləməyi, mənə o qədər elə bir ki, dünyanı mənə Hətta Aygün bir dəfə də belə bir söz dedi. Bir dəfə də belə bir söz dedi. Dedi ki, Aygün deyir ki, mənim verilişdə adımı çəkməyin. Mənim həyatımda bir adam var. Yeni bir səhifə Bir adam açmışam. yox, mənim həyatım var, deməmişəm bir adam. Özümün həyatım var. Aygün bir də bir Mən şey yox olsa deyəcəm mənim sənə. adım hallanmamalıydı da Aygün bir orada. də sənə bir şey deyəcəm. Bax, Allah haqqı yalan demirəm. Gözəlin bir xalası var. Ərə gələndə mən adımı niyə hallandırırdım? Maskalı gəldi mi? Oranda üzüm maskası açılmamışdı hələ. Həyatsa bax. Mənə bax, Aygün bir dəfə bu yaxınlarda mənə bir nəfər, bir Naxçıvanlı biri var ki, gözəlin xalasıdır.
belə bir söz dedi. Dedi ki, Aygündən uzaq dur ha. Aygün əməllə cadu ilə məşğuldur. Bəxtəvər başlayır. Bax, Qurana and olsun. Dedi, Aygün cadu ilə məşğuldur, Aygündən uzaq ol. Cadu eləsə təzən qaytarırım. Mən də dedim ki, mən də dedim. İstədiklərim yanımda Qulaq as, olardı. mən də qayıtdım, dedim ki, bəs ona qalsa, deyə Aygün elə birinci növbədə o köhnə qaynanasından yanıqdı, ona cadu eləyər. Dedi, yox, o ondan da betər cadugərdi. Dedi, Aygün ona baxa bilmədi. Mən də inanmadım, yəni dedim, yəni Aygün nə bilməyib, cadu ilə zaten nə məşğul olsun. Ürək təmiz. Az efirə çıxan üçün hər sözü deyirlər onsuz da. Heç nə deməm. Yazıb ki, Almaz yazıb, Arzu həmişə evində. Çox sağ ol, Allah razı olsun. Mən həyatım, mən sənə atmamışam bloka. Mən qulaq Gözəl as. vətən, öz evin tərbiyəsini göstərsin. Bax, gözəl vətən. Adıva bax, yazdığın sözlərə. Pərvazın yazdığını möhkəm oxu, Savet. Kimi? Pərvaz yazıb bura bax. Möhkəm oxu hamısı. Yazıb Zahir deyirdi, Aygünə halal olsun ki, bizə müraciət etmir, öz həyatını yaşayır. Düzdür. Hə, görsən, də görsənmir o. Deyibdir, Bu onda mənim üçün sən böyük şey fəxrdir. Baxın, deşdin. çıxar. Əlbəttə ki, bu Aygün üçün böyük fəxirdir. Canlarım mənim. Bəziləriniz orada hoqqa veriyordunuz onda. Mən də çalışıyordum. Öz həyatınızı çalışda yaşayın. çalışıyordum. Qıraqdakını heç kimə də fikir vermir. Adalım gedib, sən görə bilmirsən, mən nasazam. Neynəsən də, Hə, dedilər Aygünü hərci saxlayır, Aygünü belə saxlayırlar. Aygün, Bəxtəvər başım. sən onu qınama. İndi mən Barat əmi buradadır, üst örtülü deyim. Tək qadına söz qoşmağa bizim bəzilərimiz candılar. Ona bir qulp qoşmağa candılar. Məsələn, ayağın belə yox, belə atsa deyəcəklər, bu yolun yolcusudur. Hamısı bir ağızdan yazır ki, Arzu evindədir. Mən də arxa fonu gördüm, arxa fondan tanıdım ki, Arzu evdədir. İndi inşallah bax, bu gün ayın neçəsidir, bu gün ayın 14-ü. Bax, yazıram bir tərəfə. Bundan belə baxın, görün Arzu necə gümrahlaşacaq. İnşallah. Baxmada üstündə nəzarət, nə mənada nəzarət olacaq? Yeməyi, içməyi qoyulacaq qabağına, vaxtında yiyəcək. Orada nə yeyirdi? Kalbasa, çörək, kola, kalbasa, çörək, kola. Bundan adam olur. Allah qoysa səhvizlər də həkimə də aparacaq. Buradan da valideynləri həkim İnşallah da aparacaq. apararsın. Stresdən uzaq olacaq, rayon havasıdır. Rayonla Bakının qazovkası birdir. İntəliyə təşəkkür edirəm. İndi cavan uşaqdır. Oldu da indi gəldi Bakıdır. Bakıda dedi elə ki, hər gün burada belə yay olacaq. Elə deyil, Bakının tufanı da var. Laf yay olsun, laf belə 80 dərəcə isti olsun. Bakı niyə yer olsun? Valla, əmi, mən işimə görə Bakıya gedirəm, məcburiyyətdən gedirəm Qurana.